Miss Pres ve Miss Millennium Azerbaycan titullarının sahibi Valide Abbasova sosyal şəbəkədəki paylaşımı ilə diqqət çəkib. Oxu az xəbər verir ki, qızı Camilla ilə birlikdə Azərbaycanı tərk edərək İsveçrədə yaşayan məşhur model gecə klubların birində əyləncəsini Instagram hesabında izləyiciləri ilə bölüşüb. Sosial media səhifəsində aktiv şəkildə paylaşımlar edən Validə uzun və yandan dərin yarıqlı libasda səhnəyə çıxaraq seksual və ehtiraslı rəqsi ilə ətrafdakıların diqqətlərini üzərinə çəkib.